Salam, bir-birindən maraqlı yazıların səsləndiyi yazınki oxuyaq verilişi efirdədir. Bu dəfə sizə Azərbaycan Xalq Cumhuriyyətinin ordu quruculuğundan danışacaq. Dinləyin və dinlədin. 1918-ci ilin payızında ölkədə vəziyyət mürəkkəb idi. Türk ordusu Bakını tərk etmişdi. Cumhuriyyətin əks-kəşfət idarəsinin başçısı olmuş Nağabəy Şeyx Samanlı həmin durumu mühazirətdə yazdığı kitabında belə canlandırır. Mandros barışığı ilə Türk ordusunun Azərbaycanın hər tərəfində olan hərbi qüvvələri Gəncəyə toplaşmışlar. Onlar Azəri Mehmetçikləri ilə vidalaşırlar. Yenə hamının gözləri yaşarır. Ancaq bu artıq sevinc yaşı deyil, ayrılıq və kədər gözyaşları idi. Anadolu Mehmetçikləri ilə Azəri Mehmetçikləri bir-birinə sarılaraq ağlaşırdılar. Bunları seyredən xalq da özünü saxlaya bilməyib ağlayırdı. Mətin Ağabəy Mehmetçik öz qardaşına təsəlli verərək, artıq siz yetişdiniz, vətəninizi müdafiə edə bilərsiniz. Əgər qara xəbər gəlməsəydi, daha çox qalardıq. Nə edək, biz də getməliyik. Bizim də vətənimizə düşmən olmuş. Onları süpürüb atmalıyıq, deyirdi. Beləcə, Anadolu İstiqlal Savaşının kahilliyini edən Türk Mehmetçikləri Azəri qardaşlarına təsəlli verirdilər. Biz isə yenə köməksiz, arxasız və yalqız qalmışıq. Tanrımızdan başqa Nuru Paşanın açdığı hərbi məktəb məzunu olan zabitlərimizə və Bakının bolşevik daşnaq tör-töküntülərindən təmizlənməsində yan-yana vuruşan ağabəylərdən təcrübə toplamış gənc ordumuza güvənərək yaşamaqdaydık. Ölkə daxildə bolşevik və daşnaqlarla, xaricdə Rusiya təhlükəsi ilə Denikin ordusu ilə Bisarakovun Bakıya can atan qüvvələri ilə üzbəüz qalmışdı. Rəsulzadə yazırdı: "Türk ordusu çəkildi. Azərbaycanın hərbi hissələri isə yox idi. Müxtəlif yerlərə səpələnmiş 1500 Azərbaycan əskəri vardı. Qarşıda duran ən vacib məsələ nizami ordu yaratmaq idi." 1918-ci ilin payızında hazırlıq işləri görüldü, planlar hazırlandı. Vaxtilə Rus ordusunda məşhurlaşmış Top Tanrısı adlanan general Alaqaşıxlinski hərbi planlarla çıxış etdi. Strateji təkliflər hazırladı. Onun təklif etdiyi plana görə 1919-cu ildə 25 minlik, 1920-ci ildə isə 40 minlik mütəşəkkil, müasir silahla təmin edilmiş milli ordu yaradılmalı, ən vacib bölgələrdə yerləşdirilməli idi. 1918-ci il noyabrın 7-sində Nazirlər Şurasının qərarı ilə Azərbaycan Cumhuriyyətində hərbi nazirlik yaradılmasına qərar verildi. Hərbi nazir vəzifəsi Nazirlər Şurasının sədri Fətəlixan Xoyski tapşırıldı. Onun müavini General Səməd bəy Mehmandarov təyin edildi. İndiyədək bu vəzifəni Xosrov bəy Sultanov icra etmişdi. Artıq dekabrın 13-də Gəncədən göndərdiyi məlumatda Milli Azərbaycan Korpusunun komandanı General Alaqaşıxlinski bildirirdi ki, o yeni Azərbaycan ordusunun layihəsini hazırlayıb başa çatdırıb. Layihədə general ordunun quruluşunu, strukturunu, tərkibini müəyyənləşdirən sxem hazırlanmışdı. O hərbi nazir vəzifəsinə böyük təcrübəyə və təhsilə malik zabitin təyin edilməsini, korpuslar əvəzinə ənənəvi diviziyaların yaradılmasını məsləhət görürdü. Ordu Tatar adlı alayının bazasında yarandı. 2014-cü ildə bu alayın tarixini araşdırıb kitab nəşr etdirən tarixçi alim Səbuhi Əhmədli Azadlıq Radiosunda danışıb. O zamanlar adı dillərdə gəzən bu alay 1-ci Dünya müharibəsində əsasən Azərbaycanlılardan ibarət yeganə milli hərbi hissə olub. Sonrakı illərdə bu alay milli qüvvələrin yanında olub. 1918-ci il mayın 28-də Tiflisdə İstiqlal bəyannaməsi qəbul ediləndə binanın həyətində cumhuriyyətçiləri Tatar alayı quruyub. Cumhuriyyəti quranlar bu alaya güvənərək istiqlaliyyəti elan ediblər. Onlar əmin idilər ki, bu alay onları qoruyarsa, müvəqqəti hökumətin başqa mütəzi qüvvələrin heç bir provokasiyası baş tutmayacaq. Çünki Tatar alayı 4 il döyüş təcrübəsi olan peşəkar hərbiçilərdən toplanmışdı. Cumhuriyyətin elanından sonra bu alay Bakının azad edilməsində böyük igidlik göstərdi. Bu ordunun ən döyüşkən süvari hissəsi oldu. Nuru Paşanın hərbi hissələri Azərbaycana gələndə Qafqaz İslam ordusu tərtib olunanda bu alay təməl rolunu oynadı. Daha sonra yaradılmaqda olan Azərbaycan ordusunun təməl daşına, ilk hərbi birləşməsinə çevrildi. Həmin il bu alayın adı dəyişdirildi. 1918-ci ilin may-iyununda alay Qazaqla Gəncə arasındakı Qarayazı stansiyasına toplandı və adı 1-ci Qarayazı alayı oldu. Amma daha sonra əvvəlki adı geri qaytarıldı. Bu alay Bakının azad olunmasına da keçirilən bütün döyüşlərə qatılıb. Ölkədə hərbi səfərbərlik elan olundu. Maliyyə çətinlikləri olsa da Gəncədə milli zabitlər hazırlayan hərbi məktəb yaradıldı. Hərbi nazir Səməd bəy Mehmandarov, onun müavini Alaqaşıxlınski, general-leytenant Süleyman Sulkoviç baş qərargah rəisi təyin edildi. 1919-cu ilin iyununda Dövlət Müdafiə Komitəsi yaradıldı. Görülən tədbirlər nəticəsində az vaxtda 40 minə yaxın əskəri olan milli ordu quruculuğuna başlandı. O vaxt orduda 24 min süngü, 6 min piyada,
süvari, topçu və s. qoşun növlərindən ibarət olan və dövrün ən müasir silahlarıyla silahlanan canlı qüvvə Xəzər dənizində kiçik bir donanma vardı. Orduda hərbi intizamı möhkəmləndirmək üçün Hərbi Nazirliyin yanında Divan-ı Hərbi, yəni Hərbi Tribunal yaradıldı. Hökumət büdcədən ordu quruculuğuna yetərincə məbləğ ayırırdı. 1918-1920-ci illərdə Türk və Rus sabitlərinin köməyi ilə piyada və atlı alaylar, artilleriya briqada və diviziyası yaradıldı. 1919-cu ilin sonunda Milli Ordunun tərkibində iki piyada diviziyası, bir kavaleriya diviziyası var idi. Cumhuriyyət ordusunun dili Türk dili, Azərbaycan türkçəsi idi. Hərbi Nazir Səməd bəy Mehmandarovun əmrində göstərilirdi ki, orduda danışıq və dəftərxana dili ana dili olmalıdır. Əmrdə deyilirdi. Sırada, eləcə də sıradan kənarda olarkən, əskərlərin Azərbaycanca salamlaşması, bir sözlə, salam, cavabın isə əleyküm salam olmasını bütün zabitlərə əmr edirəm. Təltif zamanı əskərə deyilməlidir. Mərhaba, əskər cavab verməlidir. Çox sağ ol. Ölkədəki vəziyyət 11 may 1919-cu ildə tam artilleriya generalı baş qərargah rəisi Səməd bəy Mehmandarovun daxili işlər naziri Nəsib bəy Yusif bəyliyə məruzəsində belə əks olunub. Mənim tərəfimdən belə bir məlumat alınmışdır ki, Bakıda müsəlmanlardan ibarət olan xeyli bolşevik təmayüllü şəxs hər vasitə ilə kazarmalara daxil olmağa, təbliğatlı ordunun əsaslarını sarsıtmağa və bolşevik ideyalarını aşılamağa can atır. Bakıda yerləşən qoşunlar, xüsusilə piyada qoşunları hərbi tərbiyənin əsaslarını tamamilə mənimsəməmişlər və intizam o qədər də möhkəm deyil. Buna görə də mən qoşunları Bakıya gətirmək istəmirdim. Bu gənc qoşunları bolşeviklərin dağıdıcı təbliğatından qorumaq üçün zati ailələrinizdən kazarmaların yerləşdiyi rayonlara kənar şəxslərin icazəsiz daxil olmasını imkan verilməməsi məqsədi ilə qoşunların yerləşdiyi rayonlarda polis nəzarətinin tətbiqinə sərəncam verməninizi xahiş edirəm.